Aktiv həyat tərzi və sağlam qidalanma mədə-bağırsaq sistemində qaz yığılmasının, yəni köpün qarşısını almaqda mühüm rol oynayır. Bu haqda Səhiyyə Nazirliyinin Sanator Kurort Reabilitasiya Mərkəzinin gastroenteroloqu Saniyə Şahberanova danışıb. Mütəxəssis qeyd edib ki, meteorizm əsasən karbohidratların düzgün parçalanmaması nəticəsində yaranır. Qazların tərkibi isə oksigen, karbon dioksid, metan, hidrogen və digər elementlərdən ibarət ola bilər. Normalda insanın bağırsaqlarında 200 milliyə qədər qaz olur və gündə 600-700 milli qazın xaric olunması normal hal sayılır. Köp şikayəti əsasən gəğirmə, qarında şişkinlik, qazın çox ifrazı, iştahsızlıq və ürək bulanma ilə müşayiət olunur. Bu hal bəzən ferment çatışmazlığı, qida rasionuna daxil olunan bəzi məhsullar, məsələn, paxlalılar, meyvə şirələri, şokolad və s. habelə bağırsaq mikroflorasının pozulması səbəbilə də yaranır. Gastroenteroloq həmçinin bağırsağın hərəki funksiyasının pozulması ilə bağlı xəstəliklərin, o cümlədən qıcqırma, qəbizlik, şəkərli diabet, sklerodermiya və aerofagiyanın da köpə səbəb ola biləcəyini vurğulayıb. Müalicə isə fərdi yanaşma tələb eləyir. İlkin mərhələdə xəstənin şikayətləri araşdırılır. Orqanik səbəblər istisna olunur və lazım gəldikdə laborator və diaqnostik müayinələr aparılır. Müalicə zamanı düzgün qidalanma, fiziki aktivlik və lazım olan hallarda medikamentoz terapiya təqdim olunur.